Yaxşı. Prezidentimizə rəhmət. Şunçalıq həm şəraitlər yaradıb qoyğan. Keçimiz. Yaxşı. Nə üçün növbətə durubsuz? Şəkərə durubmən də. Qancadan bir növbətə durubsuz? Hansı gəldim? 5 min oldu. Ana nə üçün dükandan xərid qılmayırsınız? A dükandakı qımmat o? Şundan. Bu məsələ əgər dövlət adamı, dövlət siyasətini adamı desə, birincidən Özbekistandakı siyasət bugün gündə müsəlmanların tərəfini obdurubdu. Biz müsəlmanlarımız Özbekistandakı siyasətin himayəsi bilan ibadətlərini qılıyıbdı. Bu siyasətni qollab-quvvatlaşımız şəriətin tələbi. Şəriət aytıyıbdı, şu siyasətni müsəlmanların himayə qılganlığı üçün qollab-quvvatlaş kerak deyibdi. Nafaqat bu faqat O'zbekiston doirasida aytayotganim yo'q, butun dunyoda shu. Shuning uchun mana shu istiqrorli ota-onasiga rahmat bu prezidentimizda. Go'shtning asli narxi O'zbekistonda 250 ming. Agar biz hozirgi inflyatsiya bilan hisoblasak, devalvatsiya bilan hisoblasak. Сколько? 250 ming. Да ты что, охуел, блядь, сука? Якка ягона йолимиз шу. Катта холанга бормайди бу ертаклар. Ота-онасига рахмат бу президентимиз. Яхши. Президентимизга рахмат. Шунчалик ҳамма шароитларни яратиб қўйган. Аял ишлари ўзга юртларда. Ерлари ўзга.